kararlarımı düzeltirim ki rahat olsun. Şimdi belki otursun. Oturum. Yok yok, bir tane kalsın. Bir tane kalsın. İşte iki tane kalsın. Bu da ayak sıkıyor. Öyle. Bu bir sen el işi olduğuna göre biraz sattım sonra satabilmedim yok ha. Ama görün el işiler var ki biraz satma olur. Orada. Sesini düşür Azal. Danışa danışa bir şey mi diyorsun? Öyle esas dövüm muhabbeti tanışalım. Şu anları yola saldıram ya da mektebe test et. Şeye de bahçeye. Ondan sonra bir sene eğlenim. Tökülen bunlar kabağıma. Ne? Biz əmim gilindən bir yerdə olmuşuq da, əm uşaqlarımdan bir yerdə böyümüşük. Mənim də əmim Zeydullah Ağayev bu sənəti peşəkar formada inkişaf etdirənlərdən və hazırda da məhz bu bədii döymə sənəti ilə məşğul olanlardandır. Uşaqlığım elə onlarda keçdiyinə görə, onların da evi muzeyə oxşuyur. O qədər maraqlı əl işləri var ki, mənə cəlb elədi. Sonra yavaş-yavaş ağlım kəsəndən suallar verməyə başladım əmimə və dedim artıq mən də bu işlə məşğul olmaq istəyirəm. Təbii ki, o vaxtı metal tapmaq bir qədər çətin idi. Həm də uşaq idim, yol tanımırdım. O vaxtı adi yağ qutuları var idi, dəmir qutular. Onları hazırlayırdım, düzəldirdim, kəsirdim, naxış vururdum. Amma təbii ki, bəsit işləri idi də. Bir müddət sonra təbii ki, o işlər qalmadı. Çünki o metal paslanan metaldır. Amma mis metalı biraz uzun müddətli metaldır da. Məsələn, mən mis demək də dilim gəlmir əslində. Qızıl kimi metaldır mənim üçün bu. Əslində ucuz da deyil və çox bahalı metaldır. Və ondan sonra yavaş-yavaş təbii ki, bu işin incəliklərinə əmmə sual verdim, öyrəndim. Xüsusi mis metal lövhələr var ki, onlardan istifadə eləmək lazımdır. Bu da paytaxt Bakıda bir neçə yerdə satışda var. Bunu da indi biz soraq eləyib tapmışıq. Biraz çətin tapılır. Ölkə xaricindən gəlir xam mal. Və ona görə maksimum dərəcədə bizim xam malımız az olduğuna görə ehtiyatla bu metalla davranmağa çalışıram. İncə-incə. Çünki bir səhv elədin. Bir cızığı səhv vurdun, məsələn, bu qədər gördüyün iş sanki bir boşa getmiş olur, hədər getmiş olur. Ona görə də maksimum dərəcədə ehtiyatla naxışları vurmağa başlayıram. Əsasən də bu işlə xüsusi məşğul olmağım, belə deyim də, başladı abadla, əməkdaşlıqla. Bu işlər insanlara o qədər də maraq dairəsində olmayan işlərdir, amma ölkə xaricindən gələn turistlər üçün demək olar ki, bu işlər maraq dairələrindədir və gəlib ölkələrini Azərbaycanla bağlı xüsusi bir şey alıb aparmaq istəyirlər, bir xatirə olsun deyə. Ona görə də biz də fikirləşdik ki, elə əl işləri hazırlayım ki, turistlərin də diqqət mərkəzində olsun. Söhbət buta formasında hazırlanan Qız Qalasından gedir. Naxışları təbii ki, fərqli-fərqli formadadır. Ondan sonra, deməli, nar simvolu var. Hansı ki, nar simvolunun da üzərində Qız Qalası. Bakının simvollarından biri, bizim tarixi abidələrimizi həkk etməyə çalışırıq. Və bunların da arxasına xüsusi plastikdən hazırlanan, elə figurun formasında olan belə plastiklər var. O nədir? Bu xarı bülbüldür. Xarı bülbül hazırlandıqdan sonra
Bak, bu gördüğün, bunun bu hissəsi çıxır. Göstərim sizə. Bak, bunun bu hissəsini çıxardıram. Bak, bu formada. Çıxarandan sonra xüsusi kleylər vasitəsilə bu metalı da bura yapışdırıram. Bak, belə. Bak, bu formada olur. Qara fonda da mis metal daha gözəl görünür. Bak, bu da bu formada bura yapışdırılır. Silikonla. Aha, və kleydən istifadə edib. Arxa hissəsi də elə eynən bu formadadır. Bu kağıt çıxandan sonra qara olur. Arxa hissəsində də xüsusi maqnitlər var. O maqnitlər də bu arada çətin tapılan bir şeydir. Onu da sifariş veririk xarici saytlardan. Yəni, sifarişlə birdən-birə, nə bilim, 50 dənə, 70 dənə, 100 dənə gətirir ki, ucuz başa gəlsin. Və daha sonra arxasına da bunun maqnit yapışdırılır. Və soyducunun üstünə rahat bir şəkildə yapışdırırsan, qalır. Birinci metal lövhəni qarşımıza qoyub, xarı bülbülün ölçüsü nədirsə, və yaxud fərqi yoxdur. İndi bugün biz xarı bülbülü nümunə olaraq təqdim edirik, amma başqa əl işlərimizdə, məsələn, tutaq ki, narın ölçüsü nədirsə, ona uyğun şəkildə kvadrat kəsilir lövhə, daha sonra onun eskizi çəkilir, hazırlanır və metala müəyyən konturlar çəkilir. Konturlar çəkildikdən sonra adi formada bu dəmir kəsən qayçıdır. Bu qayçıdan istifadə edib fiquru kəsirik. Daha sonra müxtəlif vasitələrlə onu cilalamağa çalışıram ki, istədiyim forma olsun və bu hissələr də sərt olmasın. Bu kəsici olanda, batanda elə bir qədər narahatlıq yarada bilir. Ona görə də xüsusi vasitələrdən istifadə edib biz bunu yonuruq, hazırlayırıq. Daha sonra da onun naxışları vurulur və ondan sonra qabardılma prosesi başlayır. Qabardılma prosesi də məsələn, bax belə taxtalar olur. İndi bunu biz, ümumiyyətlə bu şeylər tapılmır yəxan bu. İstifadə elədiklərimdə bunların hamısını, məsələn, bu başqa bir şey üçün tutaq ki, istehsal olunub. Bunun üçün sırf istehsal olunmuyor. Amma mənim işimə yaradığı üçün bu bildiyin çamadan qulpudur. Əvvəlki o, qədimi. Amma görmüşəm ki, mənim işimə yarayır bu. Məsələn, belə bir ağac bu dəqiqə tapmaq. Hamarlamaq üçün. Hamarlamaq üçün mütləq bundan istifadə olunur. Söhbət, məsələn, mis metalın qabardılmasından gedir. Qabarması üçün də altına mütləq qalın belə bir rezin qoyulur. Bu rezin niyə görə olur? Çünki mis metal dartılan metaldır. Adi dəmiri sən istədiyin formada darta bilmirsən. Amma bunu da belə, bax belə bir əzdikcə, bax belə, lazım olan hissələrinə qabarmaları köçünəndə istər-istəməz o bir tərəfə elə bir ki, şişmə baş verir. Bir neçə mərhələdən keçir. O mərhələ nədir? Məsələn, biz bunu, bu metalı bu formaya kəsib gətiririk. Daha sonra cilalayırıq bunu. Ondan sonra qabardılır. Qabardılandan sonra naxışları vurulur. Daha sonra kislatadan istifadə eləməklə təbii ki, yuyulur. Ondan sonra metal olur şəffaf. Yəni bildiyin qızıl kimi. Daha sonra rəngsiz boyadan istifadə edirik ki, müəyyən bir zaman keçəndən sonra bu rəngsiz boya olmasa, mis metalı başlayır yavaş-yavaş rəngini itirməyə. Qaralır. İndi o qaralmış formasını da mən sənə göstərə bilərəm. Bax, görsən necə rəngi qaçıb. Amma halbuki zamanında tutaq ki, bax, bunların hamısı, bax, bu metallar, kislata ilə təmizlənib üstünə həmin o boyadan çəkmişik. Amma bunun üstündə məsələn istifadə olunmuyub. Yani. Elə abadın sayəsində yeri gəlmişkən bir qədər də gəlir əldə eləməyə başladım və gəlir olduqca da işə maraq bir qədər artır. Amma müəyyən bir zaman keçəndən sonra bilirsən əl işidir də bu. Məsələn bundan mən gün ərzində 5 dənə, 50 dənə, 30 dənə, 40 dənə hazırlasam belə, yəni hamısı bir-birindən fərqlənir. Çünki əl işi olduğuna görə naxışlar bir-bir onun üstünə vurulur. Məsələn mən burada nümayiş elətdirə bilərəm. Hazırladığım tutaq ki adi butağın üzərində olan qız qalası. Fikir ver. Bax, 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 bax. Bax, fikir ver. Bunun naxışı tam fərqli olur. Fantaziyaya uyğun. Bunun naxışı tam fərqlidir. Bunun naxışı tam fərqlidir. Hətta bunu uyğun eləmək istəsən belə alınmaz. Çünki əl işi daxı bu. Hər hazırladığın əl işi bir-birindən kəskin şəkildə fərqlənir. Və daha sonra o sənətkarlarda da qəribə bir egoistlik olur da. Qəribə bir qısqanclıq olur. Daha sonra fikirləşdim ki, niyə satıram mən bunu? Satıb nə əldə eləyəcəm? Hə? Bəlli bir miqdar pul əldə edirsən, pulu da xərcləyirsən, bitir. Amma mənim bir zaman keçəndən sonra, məsələn, bu əl işlərimin heç birisini satmadım. Mən istəyərdim ki, ümumiyyətlə, bu işlə məşğul olan sənətkarlar üçün Doğma Qarabağımızda xüsusi emalatxanalar olsun. Şəxsən mənə də təklif gəlsə, rahat bir şəkildə təbii ki, o təklifi mən sevə-sevə qəbul edib, gedib orada fəaliyyətimi davam elətdirə bilərəm. Və çünki gələcəkdə turistlər Qarabağa gələndə, onlara da məhz bizim milli ornamentləri mis metal üzərində, o lövhə üzərində onları təqdim eləmək mənə də xoş olar. Mən bundan ancaq qürurlana bilərəm. Qiymətə gəlincə, əslində bu işin qiyməti yoxdur mənim üçün, tam səmimi etiraf eləyirəm. İndi satış etdiyimiz vaxtda bir əl işinin, məsələn,
belə bir hazır əlişinin satışı təxminən 18-17 manat arasında dəyişir. 18-17 manat arasında turistlərə təklif olunur. Hazır olduqdan sonra soyuducunun üstünə rahat bir şəkildə yapışdırırlar. Məncə də məmnun qalırlar. Əslində bir növ satışı mən xoşbəxt edir. Nəyə görə? Nə vaxtsa mən hansısa bir xarici ölkəyə getsəm, öz əlişlərimi hardasa görsəm, bu mənə əlbəttə ki sevindirəcək. Bizi izləyən tamaşaçılar üçün yəqin maraqlı olar. Bu hobi olaraq məşğul olduğum bir sənət, amma əsas peşəm, fəaliyyətim televiziya istiqamətindədir. Artıq 2008-dən aparıcı kimi fəaliyyət göstərirəm. Hal-hazırda da Azərbaycan Dövlət Televiziyasının səhər proqramının aparıcısıyam. Zaman tapmaq bir qədər çətin olur. Çünki səhər proqramında işlədiyim üçün bəzən yuxu həsrəti çox çəkirəm. Gəlib gündüzləri mütləq yatmalıyam. Evdə də uşaqların əlindən biraz məşğul olmaq çətinliyi yaradır, bilirsən. Emalatxanam yoxdur. Emalatxana şəraiti olsa daha rahat məşğul olmaq olur. Yəni vaxt tapdıqca deyim də, bəzən olur ki, baxmayaraq ki, səhər 5:30-da yuxudan durub işə gedirəm, səhərə kimi işlədiyim vaxt olub. Səhərə kimi işləmişəm, saat 5:30-da da əlimi üzümü yuyub, getmişəm proqrama, rahat bir şəkildə proqramımı da aparıb, daha sonra gəlib yarımçıq qalan işimi davam eləmişəm. İdeyam, fikrim açığı daha böyük portretlər hazırlayıb, mən sərgilər təşkil eləmək və dediyim kimi, bugünkü gündə o gənclərdə də bu sənətə maraq oyatmaq lazımdır. Bunu da bir qədər PR etməlidir. Fərqi yoxdur, sosial şəbəkələr üzərindən olsun, kütləvi informasiya vasitələri üzərindən olsun, müəyyən saytlar üzərindən olsun. Yəni bugün bilirik ki, gənclərin böyük əksəriyyəti sosial şəbəkələrdə toplaşır. Böyük bir platformadır. Mən də təbii ki, Instagram səhifəsi açmışam. Görürəm, oradan yazırlar, maraqlanırlar. Təbii ki, alış üçün maraqlanırlar. Müəyyən sifarişlər olur oradan da. Amma gənclərdə maraq oyatmaq üçün mən düşünürəm ki, elə gələcəkdə sərgilərin təşkil olunması, daha geniş, daha böyük işlərin hazırlanması vacib əsas şərtlərdən biridir. İndi gələcək üçün də mən inşallah bu istiqamətdə çalışacağam. İndi bugünkü gündə kiçik əl işlərlə başımı qatmağa çalışıram ki, biraz əlim yadırğamasın. Sən xamı onlara göndərəcəksən, hə? Kəsəcəm mən xamı. Ay, sağ ol. Sən çəkəcəyəm yerlərini şeylə. Nə olar, sağ ol. Yabr olaraq. Qadırlanayım. Mən bildim, burada özün montaj edəcəksən. Əzim əzim. Problem yox, narahat. Küçləri qaldırıb göstərəcək. Getdik. Nəhayət, bir neçə saat əziyyətdən sonra, bax gördüyünüz, xarı bülbülü bu formada hazırlamaq mümkündür. Bəkin rəvəşə. Fokus qaçsa deyərəm ki, insanda da fokusu qaçır, nə olur bu texniki bir problem olmuş, sən reki vurmamaq nədir mi? Tüstü verim sənə üçün maraqlı olsun. Nədəsə istifadə olunurdu? Valla, oradan gətirəcəm, Elxan. Belə şey də var orada, metal. Deyə bax, bunları görsən. Formada rolonda gəlir. Bu sadəcə nədir, deyim sənə. Bu biraz elə bir təpik altında qalandı. Bu biraz... Həmişim getdim, danışdım rəis mavini ilə. Ayın düz 31 günü, dekabrın. Bağda olanda baxıram ki, motorlar yoxdur.